Sentyabr bilik günü münasibətilə məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində də tədbir təşkil olunub. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Necat Babayev yeni tədris ilinin başlanması münasibəti ilə müəssiyəyə cəlb edilmiş müvafiq kateqoriyadan olan uşaqları təbrik edib, onlara yeni tədris mövsümündə uğurlar arzu edib. Nazir 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanlarına məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası istiqamətində görülən işləri diqqətə çatdırıb. Məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin direktoru Nora Əliyeva yeni tədris ilində qarşıya qoyulan vəzifələrdən danışıb, cari tədris ilində tətbiq olunacaq yeniliklərdən bəhs edib. Vurğulanıb ki, mərkəzdə sağlamlıq imkanları məhdud uşaqların təhsil alınması üçün müxtəlif təyinatlı bölmələr və hər tərəfli şərait mövcuddur. Eyni zamanda burada hərəkət qabiliyyəti məhdud uşaqların təhsil alması üçün distant tədris mərkəzinin fəaliyyəti də təmin olunub. Tədbirdə iştirak edən valideynlər göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, bu il hərəkət qabiliyyəti məhdud uşaqların təhsil İmkanlarını genişləndirmək üçün Naxtəvan Muxtar Respublikası Təhsil Nazirliyinin tabeliyində distant təhsil mərkəzi yaradılıb. Distant tədrisə cəlb edilən şagirdlər dərs ləvazimatları, məktəblə geyimi ilə təmin olunub, mənzilləri sürətli internet xətti və kompüter avadanlıqları ilə təchiz edilib. İlk dərs günündə şagirdlərə və onların valideynlərinə distant tədris prosesinin gedişinə uyğun müvafiq təlimatlar verilib. Sevda Əliyeva, Şövket Kərimli, Əminbabayev xəbərlər.